Hazırda Türkiyədə yaşayıb işləyən tanınmış Qarabağ qazisi keçmiş Laçın alayının komandiri Milli Azadlıq Hərəkatının fəallarından olan Arif Paşa bu günlərdə vətənə dönüb. Türkiyə və Azərbaycan ordularının birgə təlimlərindən qürur hissi keçirdiyini söyləyən istifada olan polkovnik moderator az əməkdaşı ilə qısa telefon söhbətində Türk ordusunun bu dəfəki gəlişinin və birgə geniş miqyası təlimlərin hər iki ölkə üçün xüsusi əhəmiyyət daşıdığını bildirib. Qardaş ölkənin hərbi bazalarının Azərbaycanda yerləşdirilməsi məsələsi təcili öz həllini tapmalıdır. Çünki regiondakı hazırki hərbi siyasi durumda bu Azərbaycanla yanaşı rəsmi Ankaranın da öz maraqlarına da uyğundur. Və təbii ki, yalnız vaxtaşırı bircə hərbi təlimlərlə kifayətlənmək olmaz. Qarabağın işğal altındakı torpaqlarımızın azad edilməsi üçün təcili və konkret hərbi siyasi addımlar atılmalıdır. Bu baxımdan Türkiyə ordusunun da bu dəfə də Azərbaycandan əliboş qayıtması hər iki ölkənin maraqlarına zidd olar. Bu çox aspektli bir məsələdir. Gələk bu barədə geniş söhbət edək.